Masallıda həmkəndlər arasında yaranan dava-dalaş ölümlə nəticələnib. Hadisə rayonun Musakiçə kəndində baş verib. Kənd sakini 28 yaşlı Nurlan Nuriyev, həmkəndlisi 30 yaşlı Elnur Məmmədovun baş və bədənini müxtəlif nahiyələrinə yumruq və təpiklə vuraraq ona çoxsaylı xəsarətlər yetirib. Elnur Məmmədov ağır vəziyyətdə Masallı rayon mərkəzi xəstəxanasına çatdırılıb. Aparılan reanimasyon tədbirlərə baxmayaraq Elnur Məmmədovun həyatını xilas etmək mümkün olmayıb. O bir neçə gün sonra xəstəxanada dünyasını dəyişib. 21 yanvar 2024-cü il tarixində Masallı rayon Musakiçə kənd sakini 1994-cü il təvəllüdlü şəxs ağır kəllə beyin travması ilə Masallı rayonu mərkəzi xəstəxanasına yerləşdirilmişdir. Bütün reanimasyon tədbirlərə baxmayaraq ayın 27-sində ölüm faktı qeydə alınmışdır. Yanvar 2024-cü il tarixdə Masallı rayonu Musakiçə kənd sakini 1994-cü il təvəllüdlü Elnur Məmmədovun ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. İlkin araşdırma zamanı 1996-cı il təvəllüdlü Nurlan Nuriyevin yanvarın 21-də aralarında yaranmış mübahisə zamanı həmkəndlisi Elnur Məmmədovun baş və bədəninin müxtəlif nahiyələrinə yumruq və təpiklə çoxsaylı xəsarətlər yetirməsinin nəticəsində sonuncunun müalicə aldığı xəstəxanada ölməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Masallı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 126.3-cü, yəni qəsdən sağlamlığa ağır zərər vurma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümə səbəb olduqda maddəsində cinayət işi başlanılıb. Nurlan Nuriyev qeyd olunan maddə ilə təqsirləndirilən şəxsinə cəlb edilərək barəsində məhkəmənin qərarı əsasında həbs qəti imkan tədbiri seçilib. Hazırda ibtidai istintaq davam etdirilir.